Ütlə, yığ üst-üstə əzirsin. Ütlə, yığ üst-üstə əzirsin. Adamın bir ayrı şifaneri olar. Qəşəng paltarlarını ayrı-ayrı asar. Bəxtim yoxdur da mənim də, bedvaxtam da mən. Nə ər öndə gün gördüm, hamısı üst-üstə yaşayırdı. Üst-üstə paltarları nə qədər olar, ürəyim sıxıldı yelab. Burada da bir rahatlıq tapa bilmirəm bunların əlindən. Of, of. Ütülən olsun, əncil oldu da təzdən, üst-üstə askıdan bunları. Deyirsən az burada. Heç nə, necə? Sərdən sənə çağıram, eşitmirsən? Yox, eşitmirəm, eşitmirəm. Asker yemeği hazırlamışam, süfrəni hazırla, tez elə, gəl. Mən başa düşə bilmirəm, niyə mən hazırlamalıyım da? Gəlinin yoxdur, çağır da o əziz xələf əyrimçə gəlinimi hazırlasın da. Nöş almışıq biz onu, servanda qoymaq almışıq figuradır. Az danış, gəl. Gəlmirəm mən, elə mən danışa-danışa bu gün dəyəmə. Görə danışmasam nə olaram, mən? Murat niyə düşmür aşağı? Niyə düşüb aşağıda yatmır? Gitsin aşağıda qalsın da, mən də gəlim otağıma, onsuz arvadı çıxıb gedir də. Az qayıdıb gəlcək də, ömürü gedməyib ki. Qayıdıb gəlcək, gəlsin də gəlsin. Kaş Murad gedəydi, o qız qalıydı burada. İkinə adım tapmıram, iki kəlmə söz danışım bu evdəyi. Müsibətsiz, etsiz. Allah haqqım ama mən razıyam, gəl onları barışdıraq. O qız gəlsin bu evə, mən bir adam tapam, bir kəlmə sözümü deməyə. Dəlisən sən, dəlisən, deyib biz də işimizi biləyik də. Az, Davud dəli olmaq istəyir. Mən bir dəfə Davudun başının üstünə iş görmüşəm. Mənlə ömür billah danışmaq istəmir bu adam. Mən daha bundan sonra öz başda iş görmək istəmirəm, mən Davuddan qorxuram. Və salam. Of Davud, of, of. Bax, bundan az, düş aşağı. Düşmürəm mən aşağı, ay Allah, qurban olum sənə. Nə olur o, nağıldakı kimi də, məni bir dənə quşa çevir də. Şalabbiyə, göyərçinə, nə bilim, nəyə çevirirsə çevir. Amma çıxım gedim də, mən bu evdən uçum bu xarabadan canlıqlarsın. Az olsa olsa sənən ancaq bayquş olar. Olsun da bayquş olsun, qarğıya da razıyam. Heç bu xarabadan çıxım gedim mən. Dəli deyə az bu, düşmür. Gülməyə əsəbləşirəm, mən güldürürsən məni burada. Az gəl, sən gitsən də, sən gülmək lazımdır da. Yox bir, dur az gəl. Of, gəlmirəm, gəlmirəm mən, ölüm arzu. Bastırın, başdaşı qoyun, qara mərmərdən, heç olmasa. Bezdim, Allah haqqı, bu evdə bir xarabada bir dənə otaq tapa bilmirəm mən özümə.